Hörmətli izləyicilər, kanala abunə olub like etməyi unutmayın. Günün xəbərləri təqdim edir. Putin Laçın şəhəri ilə bağlı mühüm xəbər elan etdi. Azərbaycanın Laçın şəhəri 2025-ci ildə MİB-nin mədəniyyət paytaxtı olacaq. Report Əvun Moskvaya ezam olunmuş müxbiri xəbər verir ki, bunu Rusiya Prezidenti Vladimir Putin bugün Moskvada keçirilən MDB Dövlət Başçıları Şurasının məhdud tərkibdə iclasında deyib. Biz hər il birliyin mədəniyyət paytaxtını seçirik və o, bütün ölkələrimizin vətəndaşlarının böyük marağına səbəb olan parlaq, yaradıcı və humanitar tədbirlərin mərkəzinə çevrilir. Hazırda mədəniyyət paytaxtı Səmərqənddir. Təklif olunan qərar layihəsinə uyğun olaraq gələn il estafeti Azərbaycanın Laçın şəhəri qəbul edəcək və Putin bildirib.